1945-ci ildən bəri Almaniyanın Bavariya əyaləti faşizmin qurbanlarına ehtiram olaraq Hitlerin kitabının çapına qadağa qoymuşdu. Lakin yanvar ayının birindən bəri kitabın nəşrinə icazə verildi və bir neçə nəşriyyat satışa çıxarmaq üçün kitabı yenidən nəşr etməyə başladı. Yahudi icmaları bu kitabın bəladan ilham aldığını deyirlər. Mən Mein Kampf-in kitab mağazalarının rəflərində olmasını belə təsəvvür edə bilmirəm. Mən fitva verəcək bu addımın qarşısının alınacağına ümid edirəm. Kitab Almaniyada qadağan edilməyib, lakin bunu qadağan etmək istəyənlər var. Müəlliflik hüquqlarına görə kitabın nəşrinə qadağa qoymaq o qədər də asan deyil. Lakin nifrət zəminində hər bir cinayətin qarşısı alınmalıdır. Bu, gələcəkdə sistematik bir hal ala bilər. Bunun ən yaxşı yolu 800 səhifəlik bu kitabın mif halından çıxarılmasıdır. Mein Kampf müqəddəs kitab kimi oxunmamalıdır. Bu kitabda yazılanlar, sosioloqlar və tarixçilərin kontekstində olmalıdır. Biz bunu belə etməliyik və bu, məsələn, mühacirlərə qarşı olan Prigida qrupunun bu kitabdan ilham aldığı kimi ictimaiyyətə mənfi təsir göstərməməlidir. Hitlerin kitabına Avstriya və Hollandiyada daxil edilməklə bir neçə ölkədə qadağa qoyulub. İsraildə də qadağa qoyulan bu kitabın yalnız kiçik hissələrindən tədrisdə istifadəyə icazə verilir. İsrailin bəzi alimləri isə bu kitabın tam versiyasına ehtiyac olduğunu deyir. Mein Kampf lazımlı kitabdır. Çünki Hitler bu kitabı yazmaq və öz fikirlərini ifadə etmək üçün çox vaxt sərf edib. Burada onun həyata keçirdiyi və həyata keçirə bilmədiyi ideyalar var. Lakin onun həyata keçirə bilmədiyi ideyalarını öyrəndikdə, onun hansı şəraitdə yaşadığını bilə bilərsən. Mürəkkəb məsələdir. Bir tərəfdən mən içərisində yazılanları nəzərə alaraq Mein Kampf kitabının dünyada yayılmasını istəməzdim. Digər tərəfdən isə bunu nəzarətdə saxlamaq mümkün deyil. Buna görə də nə edəcəyimizdən əmin deyiləm. Mein Kampf Hitlerin ideologiyası və onun milli sosializm siyasətindən danışır. O, bu kitabı Münhendə həyata keçirmək istədiyi çevrilişə görə 1923-cü ildə həbs edildikdən sonra Bavariya həbsxanasında yazıb. Vaşinqtondan Nərminə Cəlalqızı, Amerikanın səsi.